Bir neçə gün əvvəl paytaxtın Ələsgərov və Qaşqay küçələrinin kəsişməsində yol nəqliyyat hadisəsi baş verib. Avtosfer az xəbər verir ki, yağışlı havada yol aracını keçmə qaydasını pozan Range Rover markalı avtomobil digər maşınla toqquşub. Daha sonra yolun kənarındakı dəmir ara kəsməyə çırpılıb. Hadisə nəticəsində xəsarət alan olmasa da, avtomobillərə ziyan dəyib. Məlum olub ki, Range Rover markalı avtomobili xanım sürücü idarə edib.